Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində kakaolu puding hazırlayıram. Artıq yaz fəslidir. Yaz fəslində demək olar ki, soyuq desertlərə, meyvəli desertlərə üstünlük veririk. Puding uşaqların da çox sevdiyi dadlı bir şirniyyatdır. Soyuq halda yeyildiyinə görə elə dondurmaya yaxın deyək ki, bir şirniyyatdır. Puding üçün elə indidən demək istəyirəm ki, əsasən qarğıdalı nişastasından istifadə olunur. Gördüyünüz kimi indi burada mən 2 xörək qaşığı qarğıdalı nişastası və 2 xörək qaşığı un qoymuşam. Ümumiyyətlə şirniyyatlara əsasən qarğıdalı nişastası və yaxud da ki buğda nişastası istifadə olunur. Kartof nişastasından istifadə eləmək məsləhət deyil. Kartof nişastasından yalnız paxlavaları yaymaq üçün istifadə eləmək olar. Yəni paxlava xəmirlərini, yaymalarını yaymaq üçün istifadə eləmək olar. Puding üçün bizə nə lazımdır? 1 litr süd lazımdır. 1 stəkan yarım şəkər tozu lazımdır. Əgər şəkərli sevmirsinizsə, onda 1 stəkan istifadə edə bilərsiniz. Təbii ki, bu şirinisi, yəni şəkəri zövqə görədir. 2 ədəd yumurta sarısı, 2 xörək qaşığı un və 2 xörək qaşığı nişasta lazımdır. Ətirləndirmək üçün 2 paket vanil və 1 paket kakao lazımdır. Çalışın tünd kakaodan istifadə edin. 25 qramlıq paketdir bu. 2 xörək qaşığına yaxındır. Elə tam dolu 2 xörək qaşığıdır. Əvvəlcə quru ərzaqlarımızı qatırıq. Qazana şəkər tozunu əlavə edirik. Bizdə uşaqlar şirin sevdiyinə görə mən elə 1 stəkan yarım əlavə edirəm. Unu, nişastanı əlavə edirik. Mütləq unu və nişastanı ələmək lazımdır ki, topa halında qalmasın. Vanili və kakaonu da əlavə edib hamısını qarışdırırıq. Və soyuq südü əlavə edib yavaş-yavaş qarışdırırıq. Unu, nişastanı və kraxmalı mütləq ələmək lazımdır ki, içərisində topalında qalmasın. Əgər içdi yadınızdan çıxıb ələməmisiniz, o zaman tam qarışdırdıqdan sonra, yəni şəkər tozu içərisində əridikdən sonra həmin bu sulu qarışığı ələkdən keçirmək lazımdır. Ələkdən keçirirsiniz və hamısı eyni cinsli olur, yəni tam qarışır. Yumurta sarısını da çalıb içərisinə əlavə edirik və qarışdırırıq. Bəndi pudingi odun üzərinə qoyuruq və odun üzərində dayanmadan qarışdırırıq. Qarışdırmaq lazımdır ki, içərisində topa halında əmələ gəlməsin və dibi yapışmasın. Tam qaynayana kimi qarışdırmaq lazımdır. Artıq qaynayır, hazırdır. İçərisinə 50 qram kərəyağı əlavə edirik. Həm parıltı versin, həm də yumuşaq olsun deyə. Və ocaqdan götürüb qarışdıra-qarışdıra soyuduruq. Tam soyutmuruq, yəni ilıq vəziyyətdə olmalıdır. Demək olar ki, tüstüsü çəkilənə kimi qarışdırmaq lazımdır ki, üzü qaysaq bağlamasın. Əgər bunu isti-isti kasalara və yaxud bardaqlara doldursaq, üzü qaysaq bağlayacaq. Biraz soyutmaq lazımdır, yəni ilıq halda olmalıdır. Pudingləri əgər qonaqlıq üçün və yaxud ad günü partiləri üçün hazırlayırsınızsa, belə desert qablara, dondurma qablarına və yaxud da ki, kiçik bardaqlara əlavə eləyə bilərsiniz. Yox, əgər evdə uşaqlar üçün hazırlayırsınızsa, elə kiçik kasalarda da hazırlaya bilərsiniz. Üzərinə zövqə görə qoz, hər mövsümdə, mövsümə aid meyvələrdən, çiyələk, banan, albalı, fərqi yoxdur. Zövqə görə istədiyiniz meyvə ilə üstünü bəzəyə bilərsiniz və yaxud damla şokoladla əridib istifadə edə bilərsiniz və yaxud elə belə də əlavə eləmək olar. Və damla şokolad haqqında demək istəyirəm. İzləyicilərimiz yazırlar ki, damla şokoladı hansı formada alırsınız? Damla şokolad paketlərdə də satılır.
Ve böyle iri paketli. Mən bunu çok istifadə etdiyimə göre alıp belə işlədirəm. Bunun küçük paketleri de var. 100 gramlıq, 200 gramlıq paketlerde de satılır. Damla şokoladdır. Eritmək olur. Yani çok güzel erinmiş şokolad elde olunur. Qara şokolad. Tortlarda, dondurmalarda istifadə edə bilərsiniz. Və üstünü zövqə görə bəzəyirik. Meyvəli sevənlər üçün meyvəli hazırlayırıq. Və üzərinə şokolad səpirik. Üzərinə doğranmış fındıq da səpə bilərsiniz. Tam zövqə görədir. Xalis şokoladlı sevənlər üçün elə şokoladla hazırlayırıq. Hazırlayan hər kəsə nuş olsun, ruziniz bol, bərəkətli olsun. Çox dadlıdır. Hazırlayın siz də, əminəm çox bəyənəcəksiniz. Dondurma dadındadır, uşaqların da çox sevəcəyi bir şirniyyatdır, desertdir. O qədər dadlıdır ki, şokolad dadındadır. Hazırlayan hər kəs əvvəlcədən nuş olsun. Ruziniz bol, bərəkətli olsun. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.